Deməli, bu dəfə yolumuzu Zirədən saldıq. Birbaşa Mədəniyyət Evinin qaleriya adlanan yerinə gəldik. Bu ərazinin hər tərəfini gəzdik. Hər yer yaşıllıq idi və təbii ki, biz də fürsəti qaçırmadıq. Bol-bol şəkil çəkdirdik. Çox adam elə bilir ki, bura restorandır. Qeyd edim ki, bura giriş ödənişsizdir. Etiraf edim ki, Bakıda belə bir gözəl yerin olduğunu heç bilmirdim. Mənim ən çox bəyəndiyim isə buranın geniş və yaşıllıqlarla dolu həyəti oldu. Həyətdə elə bir sakitlik var idi ki, sanki zaman dayanmışdı. Adam oturub dincəlməkdən, təmiz havanı içinə çəkməkdən doymurdu. Hər tərəfi yaşıllıq, alçaq kolluqlar və baxımlı ağaclar bürümüşdü. Həyətin bir küncündə kiçik, zərif bir fəvvarə də vardı. Suyun zümzüməsi sakitliyə ayrı bir gözəllik qatırdı. Fəvvarənin ətrafı müxtəlif rəngli güllər və tərtəzə çiçəklərlə bəzədilmişdi. Buna görə də hər addımda xoş ətir hissi olunurdu. Dincəlmək istəyənlər üçün həyətin müxtəlif hissələrinə rahat və skameykalar qoyulmuşdu və oturub həm mənzərəyə, həm də bu gözəl ab-havaya tamaşa etmək xoş idi. Həyətin digər tərəfində uşaqlar üçün müxtəlif attraksiyonlar var idi. Çox rəngarəng və maraqlı görünürdü. Digər tərəfdə isə kiçik bir zoopark vardı. Müxtəlif quşlar, hər biri ayrıca baxımlı və maraqlı idi. Ümumiyyətlə Zirə həm dincəlmək, həm də gəzmək, həm də maraqlı şəkillər çəkdirmək üçün əla yerdir.